Çok şadım ki bir ilişkinizdə iştirak edirəm. Whilst on holiday, mən illüzya sənəti ilə məşğul oluram və öz sənətimi çox sevirəm. Mən Azərbaycan Dövlət Televiziyası ilə nələr olmur bu dünyada verilişinə baxanda çox xoşuma gəldi. Çox maraqlı verilişdir. Mən Azərbaycanda nə qədər istedadlı gənc olduğunun şahidi oldum. Sizdə maraqlı, istedadlı adamlar çoxdur. Burada Sumqayıt şəhərində mənim dostlarım çoxdur. Onlar da illüziyacılardır. Biz tez-tez görüşür, təcrübə mübadiləsi keçiririk. Hörmətli tamaşaçılar, indi mən də sizə bir neçə Fox nömrəsi göstərəcəyim. The dream is going slowly.